Bak Sahil Babayev'in pensiya islahatları. Her gün onlarla şikayet. İnsanların pensiyası lağvedilir. İnsanlar haklı olsalar da onların pensiyası bərpa olunmur. Aylar keçir. Ve keçilen aylardan sonra bərpa olunur ve ortada itirilmiş ayların pulu hesaplanmır. Sahil Babayev Azerbaycan'da pensiya islahatı aparır. 100 milyonlarla manat vesayete qənaət edir. Onun etdiyi qənaət vətəndaşların həyatını, gününü qara əskiyə bükür. Gününü, həyatını biraz daha ağırlaşdırır. Bir fakt daha. Hər gün pensiyası kəsilən vətəndaşların bizim redaksiyamıza video müraciətləri daxil olur. Bu vətəndaşlara nə sağlamlıq haqqında kağız verirlər, nə də xəstə kimi tanıyıb onların pensiyasını təyin etmirlər. Cəllabat rayon Uzuntəpə kəndindən bir vətəndaş bizə müraciət edib, Namiq Qəmbərov. 28 ildir vərəm xəstəsi olan Namiq 10 il pensiya alıb. Son günlər Namiqin pensiyasını kəsiblər. Namiqin oğlu 2-ci Qarabağ savaşında yaralanıb. Qardaşı oğlu şəhid olub, əmsi oğlu şəhid olub. Və bütün bunlara baxmayaraq Namiqin ləğv edilmiş Cəllabad rayon Uzuntəpə kəndinin sakini Namiqin pensiyası ləğv edilib və onun pensiyasını bərpa etmirlər. Müraciət etdi bizə və faktiki olaraq hal-hazırda Səhiyyə Nazirliyi tərəfindən 10 adda dərmanla təmin olunur. Müalicəsi hal-hazırda davam etdirilir və Səhiyyə Nazirliyi onu xəstə kimi qəbul edir. Amma Namiqə nə xəstə, nə də sağlamlıq haqqında heç bir sənəd vermirlər. Namiq bizim redaksiyamıza müraciət edərək səsinin eşidilməsini istədi və bizə görüntüləri təqdim etdi. Bir daha qeyd edirik ki, əgər sizin də qarşılaşdığınız problemlər varsa, bizə yalnız video müraciət şəklində yollayın ki, sizi kanalımızda və efirimizdə, həm YouTube kanalımızda, həm TikTok kanalımızda, həm də Gündəm Info az saytında problemlərinizi işıqlandıra bilək.